21- 22 Mart günları Turkkmayasan milli bakar bayramını belli yerr Bayramçılılığın emmuz hirosunu hə kimtler bayramçılık günü televidini de görrkökme üçün göңünn köpçlük çərə uğrna yarlar. Şle çərreleriə büt üşkərler bu mekteb bu kuçları mezburu gatna şiarlar. Köpçülük şiarilerine sasyal aralığı taklamak ve maske geymek yalı ke ketel yayrım oğlu'n düzgünler berca edilmeyer. Adatlık radyosunun haborçatı şeyle şiarilerin birinin marvel ayetinin oğuzhani trafını geçirilini haber veriyy. Bu çerra yolu tön Turkmen gala murgap ve Oğudhan etraplarının büdcəti işgərləri çəkildi. Geçən yıllarda bolşu yalan Oğruz bayramına televiziyyədi görkədmə üçün yatama bayramçılıq suğrota düşürüldü deyip bir yerli yaşayıcı gürrün verdi. Çəri etrafın bir çola çöllük yerine geçirildi. Mektəb okuçularının və idarə işgərlərinin qatnaşan çərətinə folklor toporları çıxış etdi. Büccət işgərləri tomoş açı oldu. Havarçinin malumatlarına vura çərə qatnaşanların əxləti diyen yalı milli eşik qeymel edildi. Büccət işgərləri yırtağı 8-dən öylən tağıt 6-a Tili vidini di gor kodmi uchyni gurnalon chari di voldi. Ujjeti ishgarlar himi isho bol bu chara mizburu qatnaxtirildi dip bir ishgar gurnon verdi. Uduk gunaya usfinna volmoli volduk. Bili gunortan saqat onu katseniz yomkanin quturcoktu qaydolobdi. Biz yanımıza ne içmäge, suw ne de iýmäge çörek aldyk diýip bir çäre gatnaşyjy gurrun berdi. Ol ýerden gaçyp gaýtsaň adaşmakdan başga çäre ýok diýip ol çäreniň çulu ýerde geçirilenini sözüne goşdy. Türkmenistany köpçülük çärelerini bütçe tiýşkärlerini çekmek täp boldy. Owulhan etrabyna gurnulan çärede çağılar, gaty kötünüler diýip beýleki bir çäre gatnaşyjy gurrun verdi. Havarçinin malumatlarına göre şehir ağatnaşmalı idareleri vilayet hakimliği saylayar. Saylanan idareler yürüyüte sanu düzüp işkerlerini mecbur yağdaydı şehir ağrodiyar. Şehir ağitmekten boyun qaşıryan adımları işten qovmoq qayvat atlyar. Habarçı Oğulxan etrafına qurnalan Noğruz şəhərəsində qarayların qurlanlığını, ol yerdə dürlü milli təqamların bişirilənliyini, yönə olurun şəhərə qatnaşıcıları, çolxanlı çağaları hödürlənməyənliyini xabar verdi. Qal versədə bu şəhərə həkimliqin buyruqı bilən dünə bir gün nəl, bir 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 nəl, otobotuna görlýän taýyarlyklar, bütçä ýetikerlärinden we beýleklerden pul ýönelmesini, hem-de welaýatyň ulug magistral ýollarynyň kinarlaryna agaç naخلlaryny oturtmak şäherlerini görlýän taýyarlyklar öňe 20-nji mart kuni welaýatyň uly magistrallarynyň kenarlaryna müňlerçe diýip bag etmek üçin taýýarlyk görülýär bir lewap ýaşaýjy salatyň habarçylygyna gurrun berdi. Habarçynyň maglumatlaryna görä, häkimetler lewabyň ähli edaralarynyň işgärlerinden şoltan telekeçilerden olaryň aýlyk girdijileriniň esasyny 1.300 manat aralygyny pul ýygnady. Şeýlede fara we trawynyň 6-njy klassdan ýokary mekdebi okuwçylaryna agaç getirmek tapşyryldy. Farapda 6-njy klassdan ýokary ähli mekdebi okuwçylaryna on sanı bağına xını getirmək tavsırıldı deyip yerli yaşayca itdi. Havarçı velayətin magistral yollarının kenarlarına geçiriləcək bağ oturtmaq şəhərlərinin televidin üçün surutu düşürülməyini qarışlayan onu xabar veriyər. Qalı vertədə ağa cəkmək şəhərlərinə tayyarlıq işlərinin çəqinə velayətdə əncəmə xüsusi texnikalar və dəvli təyəçiləqinə su daşayıcı masinlar məcbur işə çəkiliyər. Hər yıl milyonlarca bağına xal ekilsə də Türkmenistanı təhədə toqoylar gözə ilməyər. Önkü bar bulan toqoylarun hem hem gowrumy gitdigi çekişilýär. 30 ýyl bäri ikili diýilýän baýlar haqiqat bolan Sputnikden feredlenýär. Türkmenistan ýaşyl reňkde görnürdi diýip bir ýerli verdi. gurrun berdi. Türkmen medeniýeti her ýyl Nowruz bayramçylygyna yurtda milyon oço deyip agas nakallarının oturdul yanlığını khabar veriyar. Bu aralıkta paytağı taşkabatta da mektep mollimlara nuruz çaresine katnaşmağa mecbur ediliyar. Azatta gelip kuşun bir videoda milli livaslarda avtobusa münyen ayarları görmek oliyar. Havarçı olorun nuruz çarelerine ekidiliyenliyini khabar verdi.